Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu günlər sizlərə ekskluziv bir mənzil təqdim edirəm. Dəyərli izləyicilər, mənzilimiz Yasamal rayonu 3 saylı Asan Xidmət Mərkəzinin arxasında yerləşir. 12 mərtəbəli binanın 7-ci mərtəbəsindədir. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Biz hal-hazırda mənzilimizin qonaq hissəsindəyik. İndi isə keçirik mənzilimizin qonaq otağına. Dəyərli izləyicilər, bax gördüyünüz bu otaq mənzilimizin qonaq otağıdır. Qonaq otağından tam gölə baxışda vardır. Bax gördüyünüz bu mənzil ekskluziv mənzildir. Açarı bizdədir. İpotekası olanlar bu mənzili rahatlıqla əldə edə bilərlər. İndi isə keçirik mənzilimizin valideyn yataq otağına. Bax gördüyünüz bu otaq mənzilimizin valideyn yataq otağıdır. Valideyn yataq otağından yenə də tam gölə baxışı vardır. Tam vitraj pəncərə. Kiçik bir burada eyvanımız da vardır. Hörmətli müştərilər, indi isə keçirik növbəti bir otağımıza. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, mənzilimiz 12 mərtəbəli binanın 7-ci mərtəbəsində qanuni 3 otaqlı mənzil ümumi sahəsi 88 kvadrat. İndi isə sizləri mənzilimizin sanitar qovşaqlarını tanış edirəm. Növbəti bir sanitar qovşağımız. Və mənzilimizin mətbəxi. Mənzilimiz ekskluziv bir mənzildir. Açar bizdədir. İstənilən vaxt mənzilə baxış olar. Mənzilimizin start qiyməti 208 min manat. Əlavə məlumat üçün aşağıda qeyd olunmuş telefon nömrəsinə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Növbəti videolarda görüşənə qədər.